İnteqrativ tibbin alternativ müalicədən fərqi nədir? Niyə pasiyentlər bu müalicəyə üstünlük verməlidir? Nevroloji xəstəliklərin müalicəsində hansı fərqli metodlar təklif olunur? Artıq xarici pasiyentlərin də müalicə üçün ölkəmizə üz tutmasına səbəb olan inteqrativ tiblə xroniki xəstəlikləri sağaltmaq mümkündürmü? Bioloji təbabət inteqrativ müalicə mərkəzindən nevroloji xəstəliklərin inteqrativ tiblə fərqli və effektli müalicəsi haqqında danışmaq üçün nevroloq Aygün Məmmədova dəvət olunub. Ətraflı, sağlam, səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi nevroloq Aygün Məmmədovadır. Xoş gəlibsiniz, doktor. Sağ olun. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050, 055 və 070 ilə yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Aygün Məmmədova nevroloq 2012-ci ildə Azərbaycan nevroloqlarının 5-ci konfransının, 2013-cü ildə isə Türk Dili Xalqların Beynəlxalq Nevroloji Konqresinin iştirakçısı olub. Müxtəlif illərdə Almaniyada ixtisas artırma kursları keçib. Eyni zamanda biotənzimləyici terapiya üzrə Almaniya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin seminarlarında iştirak edib. Hazırda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində nevroloji xəstəlikləri müalicəsinin inteqrativ təbabət üsullarının köməyi ilə həyata keçirir və Aygün xanımın bu sahədə uğurları var. Həkim eyni zamanda baş və boyun ağrıları, yuxusuzluq, baş gicəllənmələr, sinir ağrıları, iflic, fəqərə yırtıqları, Parkinson və digər sinir sistemi xəstəliklərinin müalicəsi üzrə ixtisaslaşıb. 2021-ci ilin dekabr ayında İstanbulda xroniki xəstəliklərdə bütüncül tibbi yanaşma və tədavi alqoritması seminarında iştirak edib. 2022-ci ildə isə İstanbulda keçirilən 2-ci Beynəlxalq Parkinson Kongresində iştirak edərək öz təcrübəsini dost ölkənin həkimləri ilə bölüşübdüm. Sankt-Peterburq Osteopatiya Akademiyasının məzunu kimi bu xəstəliklərin osteopatiya metodu ilə müalicəsində də uğurlu nəticələri var. Həftənin ikinci günləri Masallı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində pasiyentləri qəbul edir. Digər gün həftənin günlərində isə Bakıda Bioloji Təbabət Klinikasına müraciət edə bilərsiniz. Və anonsdan da gördüyünüz kimi bugün biz nevroloji xəstəliklərin inteqrativ tiblə fərqli və uğurlu müalicə metodları haqqında danışacağıq. Doktor, ümumiyyətlə sizin klinikanızda bir sıra həkimlər var ki, artıq pasiyentlər arasında tək ölkəmizin vətəndaşları deyil, həm kiçinin xarici ölkə vətəndaşları da olur. Hər halda bu inteqrativ tibbin elə fərqini ortaya qoyur. Pasiyentləriniz arasında hansı ölkələrdən gəlmiş xarici vətəndaşlar da olur, doktor? Bəli, çox düz buyurdunuz. Son illər artıq inteqrativ tibb müalicələri insanları maraqlandırıb və bu baxımdan arayıb axtarıb Azərbaycanda Bioloji Təbabət Klinikasında bu prosedurların keçirilməsi və alınan nəticələri Instagram səhifələrindən izləyərək, YouTube kanalından və s. Bizimlə əlaqə saxlayırlar və müxtəlif xəstəliklər, burada yaralı kolitdir, sonra ayaqlarda olan sağalmayan yaralardır, Parkinson xəstəliyidir, müxtəlif xronik ağrılardır, səbəbi bilinməyən baş ağrılarıdır. Yəni, bu problemləri həll etməkdən ötürü qardaş Türkiyədən, sonra Şərq tərəfdən olan Qazaxıstandır, Qırğızstandır, əvvəllər hətta İranın özündən də, Ərəbistandan, yəni bu ölkələrdən pasiyentlər gəlirlər və çox yaxşı müalicələrin nəticələri ilə də öz vətənlərinə qayıtmış olurlar. Bizim etdiyimiz işlərin kökündə əsas nə durur? Hər bir kəs tibb universitetini bitirmiş insanlardır ki, həkim diplomu əllərinə alırlar. Ona görə də bizim də bir növrəmizdə, yəni birinci yeri bizim köklü təbabət, yəni akademik təbabət tutur. Amma inteqrativ tibb olaraq bu həm şərq təbabətini, həm də qərb təbabətinin çox gözəl üsullarını xəstəyə kömək etmək baxımından xəstəyə lazım olan metodları özündə cəmləşdirir. Akademik təbabətdə, yəni fundamental tibb olduğu üçün bu
bilavasitə bir sahəyə yönəlir. Tutaq ki, başı ağrıyırsa, sırf baş ağrısına doğru yönəlir. Amma biz bilirik ki, baş ağrısı təkcə başın xəstəliyindən deyil, hər hansı bir səbəblərdən də yarana bilər və yaxud da Parkinson xəstəliyidir. Bunun özü də təkcə beyin patologiyasının nəticəsində əmələ gələn neurotransmitterlərdə olan, deməli motor hüceyrələrin məhv olmasına səbəb olan bir sahə təkcə beyin toxuması ilə deyil, eyni zamanda bağırsaqla da qaynaqlana bilər və yaxud da bağırsağın özünün xəstəlikləri təkcə bağırsağın mikroflorasında olan dəyişiklikdən deyil, immun sisteminin düşməsi, stres faktorundan da yarana bildiyi üçün, yəni polietiyoloji faktorları nəzərə alaraq inteqrativ tip təkcə simptomlara doğru deyil, digər patomorfoloji xəstəliyin əmələ gəlməsində bir neçə faktorları araşdıraraq ona doğru müalicə edir və burada hər bir xəstəyə individual yanaşma var. Yəni, protokolla yanaşma klassik təbabətdə olmaqla yanaşı, hər bir xəstə üçün individual yanaşma var. Burada xəstənin özünün konstitusional halı, onun xarakteri, onun qidalanma rejimi, həyat şəraiti nəzərə alınaraq xəstə üçün, hər bir xəstə üçün individual müalicə protokolu deməli təyin olunur və inteqrativ tibbdə bir ixtisas həkiminin, yəni sırf nevroloji baxımından deyil, bu xəstənin bütün orqanizminə müalicə yönəldilir. Ona görə də lazım olanda digər ixtisas həkimlərinin də konsultasiyası xəstəyə görə aparılır və təkcə xəstənin beyin toxumasında gedən problem deyil, eyni zamanda bütün bədəndə gedən bu xəstəliyi yaratmağına hansı orqanların patologiyası olub, hansı orqanlarda disfunksiya olunub, o orqanların bərpası aparılır. Və xəstəliyə çox insanlar bir qədər bədmin yanaşırlar. Ay, mən xəstələnmişəm. Amma xəstəlik orqanizm üçün bir açardır. Məsələn, indiki xəstəliklər niyə görə xronikləşib? Artıq 20-ci əsrin 80-ci illərindən, 90-cı illərindən biz xəstəliklərin əksəriyyətində xronik xəstəlikləri görürük. Kəskin xəstəliklər çox azalıb 20%-ə qədərdir. 80%-ə qədər xəstəliklər xronikləşib. Niyə? Bu, bizim yediyimiz qidalanmadan ola bilər, həyat şəraitimizdən ola bilər, gündəlik stres faktorlarından ola bilər və tədricən orqanizmdə sakit, sonlanmayan iltihab formalaşır. Kəskin formada olan iltihab orqanizm üçün bir açardır, bir xəbərdarlıq işarəsidir ki, orqanizm özü-özünü bu toksiki məhsullardan qorumaqdan ötürü məhdud iltihab yaradır. Və bu iltihabı da iltihaba görə müalicə aparmaqla tam aradan qaldırırsan. Amma çox təəssüf ki, bizim uşaqlar hələ körpə ikən valideynlər bir balaca qızdırma qalxan kimi temperatur salıcı, hərarət salıcı preparatların işlətməsi, salisilatlar, müxtəlif ağrı kəsicilərin kiçik bir ağrı üçün hətta dözmür, artıq ağrı kəsiciləri qəbul edir. Bunun özü ilə dərmandan asılı bir ağrı formasının əmələ gəlməsinə səbəb olur. Və yaxud da ki, hər hansı bir səbəbdən allergiyası varsa, uzun müddət antihistamin preparatlarının qəbulu bu orqanizmdə xəstəliklərin xronikləşməsinə, sonlanmayan iltihaba gətirib çıxadır ki, bu da özünü bir müddətdən sonra artıq çox ciddi fəsadlarla orqanizmi üz-üzə qoyur. Bunun müxtəlif iltihabı prosesləri yaranır. Bronxit, migren, glomerulonefrit, hepatit və s. Və bu artıq sonlanmayan iltihab insanlarda bəzən də diaqnostika edəndə hər hansı bir patoloji ocağı aşkarlaya bilmirsən. Amma xəstə deyir ki, mənim bütün əzalarım ağrıyır, boynum da ağrıyır, qolum da ağrıyır, ayaqlarım da ağrıyır. Bu insanlarda hərəkət pozğunluğu yaradır, bu insanlarda ətraflarda keylik verir, qan dövranında durğunluq yaradır və günün birində xəstədə degenerativ bir proseslə artıq biz xəstəliyi aşkar edəndə bu simptomlar uzun müddət davam edir və günün birində xəstədə ya Parkinson xəstəliyi, ya Alzheimer xəstəliyi və yaxud da
Böyrə çaşmamazlığı olur ki, xəstə qısa bir müddətdə artıq dializə müalicə üçün gedir və yaxud da ki, bağırsaqlarda olan immun sisteminin düşməsi nəticəsində bilir ki, bağırsaq artıq bağırsaq beyin oxu var. Bir çox xəstəliklərin yaranmasında ümumiyyətlə bağırsağın çox böyük önəmi var. Çünki bağırsaqlarımızda həm serotonin çox hissəsi istehsal olunur. Bu, xoşbaxtlıq hormonudur. Əgər bu çatışmada insanlarda depressiya yaranır, əsəblik yaranır, yuxu pozulur və qamma-amino yağ turşusu, hansı ki, neurotransmissordur, sinir hüceyrələrini bərpa eləyir, sinirin ötürücülüyünü fəallaşdırır. Bunlar da, demək, bağırsaqlarımızda sintez olur. Bu da olmayanda insanlarda sinir sistemində pozulmalar, disfunksiyalar yaranır. Sonra histaminin çox hissəsi bağırsaqlarda parçalanır. Əgər bizim bağırsaqlarımız düzgün funksiyaya malik deyilsə, əlbəttə insanlarda sonu bilinməyən allergik reaksiyalar. Elə onunla bağlı səfkilər, əsəblik yaranır. Aygün xanım, bir sıra xəstəliklər var ki, bir deyil, 1-2-3 ixtisas həkimi birlikdə onu müalicə edirlər. Ötən günlərin birində elə gastroenteroloq Nurayna xanım verilişimizdə qonaq olmuşdu. Qıcıqlanmış bağırsaq sindromundan haqqında danışdığımız zaman dedi ki, əgər bir pasiyentdə qıcıqlanmış bağırsaq sindromu varsa, mənə bir nevroloqun köməyi də lazım olur. Amma mənə sırf deməli, inteqrativ tiblə məşğul olan nevroloq lazımdır, Könül xanım. Soruşdum, nəyə görə digər nevroloq yox? Çünki o dedi ki, inteqrativ tiblə yanaşır. Mənə lazım deyil ki, mən pasiyenti göndərim ona, ancaq kimyəvi dərmanlar versin, antidepresantlar yazsın. Yox, mənə başqa bir müalicə üsulu lazımdır. Yəni, belə başa düşürəm ki, digər ixtisas həkimləri də, daha doğrusu digər ixtisasdan olan inteqrativ tip həkimləri də öz pasiyentləri yönətdikləri zaman başqa bir inteqrativ tip həkiminə yönətməyə daha çox üstünlük verirlər. Bəli, çünki biz artıq bilirik ki, İşimizin hansı prinsiplə qurmalıyıq? İnteqrativ tibin 3 sütunu var müalicədə. Birinci, alimlər artıq çoxdan sübut ediblər ki, xəstəliklər orqanizmdə yığılmış qalmış müxtəlif toksiki məhsulların, ağır metalların, göbələklərin və s.nin tədricən toplanması nəticəsində hüceyrə və hüceyrə ətrafında olan mübadiləni pozur. Hüceyrə mübadiləsi pozulduğu üçün homeostaz pozulur. Homeostaz pozulduğu üçün də harda zəif həlqə varsa, o hissədə xəstəlik yaranmağa başlayır. Və bunu bərpa etməkdən ötürü mütləq birinci sütun nədir? Orqanizmi həmin zəhərli maddələrdən, toksiki təsirli maddələrdən xaric etmək. Bunun üçün də müxtəlif drenaj üsulları var, infuziyalar var. Bax, bunlardan istifadə olunur. Bəzən bu drenaj üsullarını biz uzun müddət edə bilmirik. Çünki bizim insanlar səbirsizdir. Və biz birinci sütunu qutarmamış ikincisinə, tam qutarmamış ikinci sütuna keçmiş oluruq. Amma məsələm üçün ayrı ölkələr var ki, hansı ki, onlarda həkimə gəlmək insanlarda bir növ vərdiş halını alıb və həkimin də dediyi formada da edirlər. Əslində, drenaj detoksikasiya xəstələrdə ən azı 6 həftə və lazım gələrsə 3 aya qədər getməlidir. Bizim insanlar səbirsiz olduğu üçün tələsik nəticə əldə etmək istəyirlər. Və biz çalışırıq ki, drenaj detoksikasiyaya gedə-gedə artıq ikinci sütuna keçək. İkinci sütunumuz nədir? Bizim immun sistemini qaldırmaq. Çünki insanın immun sistemi aşağıdırsa, ona biz nə etsək də müalicə, orqanizm özünü dəstəkləyə bilmir. İmmunomodulyasiya üçün müxtəlif preparatlarımız var ki, bunlar hamısı təbii, tərkiblidir, qamakortlar var ki, bir neçə potensiyadadır, orqanizmdə o disfunksiyaları aradan qaldırır. Əgər orqanlarda dəyişiklik varsa, orqanın gücü çatmırsa, onda orqanotrop preparatlar xəstəyə təyin olunur. Və hər bir orqanın özünün ritmi var. Enerjisi var. Çünki biz həmişə hərəkətdəyik də, orqanizmdə bütün hüceyrələr, bütün toxumalarda hərəkət var. Bu hərəkət zamanı enerji yaranır. Əgər hərəkət yoxdursa, orqanizmdə o toxumalar zəifdirsə, enerji mübadiləsi pozulur və onu qaydaya salmaqdan ötürü katalizatorlardan istifadə olunur ki, o hüceyrə tənəffüsünü bərpa eləyir, hipoksiyanı aradan qaldırır ki, hüceyrə düzgün nəfəs ala bilsin və mübadiləsini yaxşılaşdırsın. Və sonuncu sütunumuz orqanların möhkəmləndirilməsidir. Bunun üçün də son zamanlar Almaniya istehsalı olan orqan preparatlarından artıq biz istifadə edirik. Bu, bilavasitə, əgər beyin toxumasında patoloji proses varsa, dərin
proses gedirsə, orqan preparatları sırf beyindən alınmış orqan preparatlardır. Yox, əgər xəstənin diz oynağında problemi varsa, qığırdaqdan alınmış. Bağırsaqlarında problemi varsa, bağırsağın özündən alınmış, deməli, təbii tərkibli preparatlardır ki, bunlar həm hüceyrə mübadiləsini yaxşılaşdırır, həm də hüceyrələrin, toxumaların bir-biri ilə əlaqəsini bərpa edir. Ona görə də Hünter Bilobil adlı alim buna görə 1999-cu ildə deməli Nobel mükafatı alıb. Çünki bu həm də bu preparatları istifadəsi orqanizmdə toxuma orqanları bərpa etməklə yanaşı qocalmağın, yaşlanmağın orqanizmdə olan orqanların qocalmasının qarşısını alır. İnsanların ömrünü uzadır və insanın Allah Taala tərəfindən verilmiş ömrü sağlam yaşamasına şərait çox yaradır. Çox maraqlıdır, doktor. Baxın, hətta biz xəstələnməsək belə, sağlamlığımıza diqqət etsək belə, zamanla yaşa doluruq. Məsələn, ürəkdir, gözdür, bütün orqanlarımızda yavaş-yavaş artıq qocalmağa başlayır. Sinir sisteminə də aiddirmi bu? Bəli. Yəni, heç bir xəstəliyi olmayan bir adamda da sırf yaşa bağlı nevroloji problemlər yarana bilərmi? Bəli, yarana bilər. Əvvəllər qeyd edirdilər ki, bütün toxumalar yenilənə bilir, təksiz sinir hüceyrələrindən başqa. Amma sonradan məlum oldu ki, sinir hüceyrələri də yenilənir. 7 ildən bir sinir hüceyrələri də yenilənir. Bizim sağlam və yaxşı yaşamağımız üçün özümüzü idarə etmək, şuurlu sürətdə hər şeyi dərk etmək yaşlanmasından asılı olmayaraq bunu etmək üçün beyin daima işləməlidir. Yəni, insanlar var ki, məsələn, yeni dil öyrənməlidir beyni işlətmək üçün, yeni məqalələr oxumalıdır, bilmədiyi şeylərlə maraqlanmalıdır, müxtəlif tapmacaları tapmaq, fikir etmək, diqqəti ora yönəldəndə nə olur? Beyinə qan axını artır, beynin kapilyar seti güclənir, kapilyar qan dövranı sürətləndiyi üçün orada olan patoloji dəyişiklikləri tez aradan qaldırır. Beynin hər bir strukturu müəyyən hissələrə təsir edir. Məsələn, üçün hipofizi, hipotalamusdur, bizim idarə etməyimizə, yuxu sistemimizə çox təsir edir. Bilirsiniz ki, son zamanlar hətta xronik xəstəliklərdə melatonin çatışmamazlığı da ön sıralardadır. Melatonin həm yuxu rejimini qaydaya salır, həm də insan rahat yatarsa, dərin yuxu fazasında olarsa, beyin özü-özünü təmizləyir. Yəni, beynə lazım olmayan, gün ərzində biz nə qədər informasiyalar alırıq? Televiziya sistemindən alırıq, kənardan alırıq, qonşudan alırıq. Bu sistemdə lazımsız informasiyalar biz yuxuda, dərin yuxuda olarkən orqanizm özü-özünü bərpa edir. Bilirsiniz, orqanizm, insan orqanizmi özü bir dinamik sistemdir, kibernetik bir sistemdir. Orqanizm özü-özünü bərpa etmək gücünə malikdir. O qədər gözəl, o qədər onu Allah-Tala düzgün yaradıb ki, onun əslində heç bir şeyə ehtiyacı yoxdur. Özü insanın hansısa bir kəsilərsə, özü bitişə bilir. Hər hansı bir nahiyəsində zədə olursa, orqanizm onu bərpa edə bilir. Amma bu toksiki yüklənmələr, düzgün qidalanmamaq, orqanizmdə artıq özü-özünü sanasiya etmək qabiliyyətini azaldır. O cəhətdən artıq həkimə ehtiyac olur və həkimin də dediklərinə əməl etmək lazımdır. Çünki bizim özümüzün bax, son dövrlərdə oturaq həyat tərzimiz insanlarda onurğa sütuna təsir edir. Onurğa sütunu bizim deməli, mərkəzi energetik kanalımızdır. Yerdən aldığımız enerjini biz təpədən onurğa sütunu vasitəsilə, o çakralar ki var, onun vasitəsilə idarə edirik və veririk. Ondan başqa, hərəkət edən zaman bizim bütün damarlarımız, həm venoz, həm kapilyar damarlarımız, həm arteriya sistemimiz hərəkətli olur. Qan dövranı düzgün sirkulyasiya edir, qanın ürəkdən keçmə müddəti düzgün olur. Amma hərəkət etmədikdə bu hamıya şamil deyil. Bəzi adamlarda limfadenomalar əmələ gəlir, ayaqlarda şişkinlik, limfa sistemi artıq o ağır toksiki maddələri təmizləyib təzədən qan sisteminə ötürmək qüvvəsini itirmiş olur. Bəzi insanlarda ağır çəki, piylənmə, onun özü mübadilə pozunluğudur. Məsələn, bu yaxında bir xəstə gəldi dünənləri. Bu xəstə hələ bilmir ki, bunda nə problem olub. Demək, halsızlaşma olub, hərəkət məhdudluğu yaranıb və bayılma olub. Bir-iki bayılmadan sonra xəstəni təcili reanimasiyaya yerləşdiriblər. Və reanimasiyada aşkar olunub ki, xəstədə həm pnevmoniya var və orada yatdığı müddətdə yoxlama aparan zamanı xəstədə eyni zamanda
deməli Hashimoto zob aşkarlanıb və bundan da bir müddət müalicə eləyib, 1-2 aydan sonra xəstə hərəkətlərində yavaşmanı hiss eləyib. Və kənardan evdəkilər ona deyib ki, sən niyə belə yavaş gəzirsən? Hərəkətlərin niyə ləngdi? Və xəstə deyir ki, artıq 5 ilə yaxın idi ki, mən bilmə qabiliyyətimi itirmişdim. Amma ona uca öyrəşmişdim və xəstə sonunda da Parkinson xəstəliyi ilə hazırda, deməli, hələ başlanğıc formasıdır, əlamətləri ilə görə və artıq Parkinson preparatları da ona təyin olunub və bizə müraciət eləyib ki, siz mənə nə cür kömək edə bilərsiniz? Fikirləşin, görürsünüz ki, orqanlar bir-birindən əlaqəlidir. Burada ağciyərdə olan iltihabı proses mübadilə pozunluğu nəticəsində həm də qalxanvari vəziyyət təsir elədi və bütün bu hormonal sistem dəyişdiyi üçün beyin, qalxanvari vəzi və digər hormonal sistemlər pozulduğu üçün artıq xəstədə motor funksiyalar pozulub. Hərəkətdə yavaşıma, düzdür əsməsi yoxdur, amma hərəkətdə yavaşıma, ləngimə və bir qədər də sol tərəfli rigidliyi var. Hələ yüngül formasıdır. Və biz ilk növbədə belə xəstələrə yenə də bizim klinikamızda yerləşən qaranlıq sahəli mikroskopiyadan keçirdirik. Xəstə özü öz qanında, qanın keyfiyyət analizində olan o dəyişiklikləri, hərəkətdə olan məhdudluğun səbəbi nədir? Orada ola bilər toksin yükü çox olsun. Soçik deyilən bir deməli cihaz var ki, orqanizmdə olan ağır metalları, çatışmayan mineralları, sonra vitaminləri xəstəyə göstərir və bunların əksəriyyətində alüminiumdan yüklənmə, civə ilə yüklənmə çox olur. Civənin çox olması orqanizmdə bütün fermentləri blok edir. Doktor, gəlin bir-bir pasient hekayələrinizə də toxunaq. Bəli, hazırda bu xəstə haqqında danışaq. Deməli, Qırğızstandan bizə müraciət etmişdi. Bəli. Xəstədə artıq neçə illərdir Parkinson xəstəliyi var. Bunda da əsas rigid və əsmə formasıdır. Necə sizi tapmışdı doktor? Elə bu sosial şəbəkələrdən tapmışdı. Oğlunun da dediyi kimi əvvəl istəyiblər Türkiyəyə getsinlər. Sonra mənimlə bir neçə deməli ünsiyyət qurandan sonra özü də dedi ki, sizə inandım və gəldim və çox da sevindi ki, gəlməyin nəticəsində, inteqrativ tibb müalicələri nəticəsində xəstəmizdə həm təzyiqi yüksək olurdu, daima rigid olduğu üçün spazm olur. Əzəllərdə təzyiqi yuxarı idi, hərəkət məhdudluğu çox idi, çox belində ağrılar çox idi və əsməsi ilə yanaşı əsas rigidliyi çox idi, xəstə qolunu aça bilmirdi və biz etdiyimiz müalicə nəticəsində bir ay xəstəmiz deməli klinikada müalicə aldı və gedərkən hansı müalicələr aldı doktor? Həmin 3 sütunun müalicəsi gedir: drenaj, detoksikasiya, immunomodulyasiya, orqanların möhkəmlənməsi, hidrokolonterapiya, azonoterapiya. Çünki o azon nəyə görə lazımdır? Bu xronik xəstəliklərdə hüceyrədə ATF sintezi pozulur, azalır. ATF də pozulanda enerji istehsalı olmadığı üçün hərəkət də yoxdur. Da bir növ orqanizmin benzinidir. Bəli. Əgər enerjisi yoxdursa, o hərəkət edə bilmir. Və bu özü əzəllərdə çox güclü spazm yaradır. Nəyə görə? Çünki artıq orqanizmdə süd turşuları çoxalır. Süd turşuları da çoxalanda mübadilə pozulur. Toxuma tənəffüsü, hipoksiya nəticəsində həm hərəkət məhdudluğu yaranır, həm də digər problemlər yaranır. Bəzi insanlarda, doktor, bax, bu hipoksik hal nəticəsində, bax, səbəbi bilməyən öskürəklər. Doktor, gəlin bu pasientimiz haqqında da danışaq. Hə, bu xəstə Amerikadan bunlar gəlmişdilər. 20 ildən çoxdur Amerikada yaşayırlar, amma əvvəllər Bakıda yaşayıblar. Artıq 20 ildən çoxdur Amerikada yaşayırlar. Gələrkən boyunda ağrı, baş gicəllənmə, ürək bulanma, təzyiqin qalxması, ümumi xronik yorğunluq sindromu var idi. Həmələ sizə qədər çox həkim gəzmiş olurlar. Bəli, özləri də çox mətəl qaldılar və sevindilər ki, Azərbaycanda belə bir klinika var və bu müalicə üsullarını onlar Amerikada görmədiklərini bildirdilər. Onlara o qədər maraqlı gəldi ki, gedəndən sonra öz bacısı İsraildə yaşayır və o bacısına bizim klinikaya gəlməyi tövsiyə etdi və 2 aydan sonra, onlar gedəndən sonra bacısı İsraildən gəldi, o da müalicə aldı
O da dedi ki, mən gör indiyənə qədər bilməmişəm ki, Azərbaycanda belə bir klinika var. Və bundan başqa Türkiyə vətəndaşlarından gələnlər çoxdur Parkinson xəstəliyinə görə, hətta bel ağrısına görə. Bax, bu xanım Türkiyənin Mola şəhərindən gəlmişdi. Yaşlı insandır, 70 yaşı var. Hərəkətləri çox zəif idi, yerişi demək olar ki, çox minimal idi. Hərəkətlərində, çiynində, boynunda ağrıları çox idi, çox möhkəm qəbizliyi var idi. Demək olar ki, biz onun gedənə qədər o bağırsaq məsələlərini müəyyən mənada normaya çatdırdıq və sonrakı müalicələri ev şəraitində tövsiyə etdik, verilsin. Bu pasiyent isə deməli həmin xanımdır, bəli, əlində əsmələri var idi. Müalicələrdən sonra gözə çarpan dərəcədə əsmələrinin biz zəiflədiyini gördük. Çünki biz həmişə xəstənin ilk və son görüntülərini götürürük ki, müqayisə olunsun. Yaşlı olmasına baxmayaraq, hətta yoldaşı da Alman idi, ona da qısaca qastroenteroloqumuzun müalicəsini tövsiyə etdik ki, getsin. Çünki onda da psoriyoz xəstəliyi vardı. Mütləq belə xəstələrdə də mədə-bağırsaq sistemi təmizlənməlidir, tənzimlənməlidir ki, orqanizm, yəni təmizləndikcə zərərli maddələr orqanizmdən kənarlaşdıqca insanda olan digər xəstəliklər belə sağalır. Hansı ki, xəstə əsas xəstəliyini deyir, obisləri demir. Amma sonra müalicədən sonra deyir ki, doktor, məndə bu əlamətlər də var idi. Bu müalicələrdən bu əvvəlki xəstəliyim də əlamətləri keçib. Bu müəllim isə bax Türkiyədən gəlib. Deməli, bel ağrısı var idi, belində yırtıqlar var idi. Buna əməliyyat demişdilər. Özü uzun müddət Almaniyada işləyib, türk vətəndaşıdır. Sonradan Türkiyəyə köçüb və Azərbaycana qonaq gəlmişdi. Qonaq gələndə elə televiziya ekranlarından bizim klinikanı görüb, bizim işlərimizi görüb, seyr edib və ona görə də bizə müraciət etdi. Qısa müddətdə, 2 həftəlik deməli xəstə ilə biz onurğa sütununa görə, bel fəqərlərində olan yırtıqlara, degenerativ prosesə görə homosiniatriya metodudur, biopunkturadır, qanı deməli dəyişmə metodudur, segmentar metamer üsullarla xəstəyə müalicələr etdik və onda olan o bel ağrıları demək olar ki, 80% azaldı. Küt bir ağrı qalmışdı. Yəni, xəstə əyilib qalxmaqda çətinlik çəkirdi. Hətta yerində uzananda çətinlik çəkirdi. Qısa bir müddətdə biz xəstədə olan bu ağrıları, bu gərginliyi götürdük. Baxmayaraq ki, özü Türkiyədə dedi, müalicə almışam. Hətta dedi, mən Türkiyədə, Almaniyada da bir neçə manual həkimin yanında olmuşam, manual terapevt. Onlar da məndən işləmişdilər, kömək olmamışdı. Amma biz həmin xəstəyə osteopatik müalicə etdik. Osteopatiyanda bir neçə növ var, kraniosakral, boyun, beyin qan dövranı üçündür. Sonra strukturaldır ki, hansı ki hərəkət dayaq sistemində işlənir. Bunun özü də bu xəstəliklərdə hərəkət dayaq sistemində osteopatiyanın çox böyük, möhtəşəm bir rolu var. Çünki bəzən hətta iynələrin belə yeridilməsi paravertebral nöqtələrə o nəticəni tam tezliklə verə bilmir. Osteopatiyanı ora əlavə edən kimi bəzən olur xəstə gəlir birinci dəfəsində elə osteopatik müalicə gedir ki, iynə dərmansız xəstədən soruşulur duranda ağrılarınız var və neçə faiz keçdi. Elə xəstə var deyir ki, doktor, tamamı ilə keçdi bir prosedura. Elə xəstə var deyir 80% keçdi. Nə edirsiniz ki, doktor keçir? Orada ancaq, sirrin nədədir? Orada biz yoxluyuruq, harada dartınma var, əzələ bağlarda fiksasiya olur, dartınma olur, qurumu olur. Əgər biz onu boşaltmasaq, xəstəyə nə qədər iynə vurulsa belə, hətta çox güclü bunlar bizə gələnə qədər. Bunu sadəcə barmaqlarınızla hiss edirsiniz. Bəli, bəli. O bizə gələn xəstələr ayrı yerlərdə elə xəstə var. Məsələn, dünən gəlib, deyir, 10 gün mən fizioterapiya aldım. Baxıram reseplərə, ən ağrı götürən preparatlar yazılıb. Ağrı kəsicilərdən istifadə olunub, hətta ora yeridilib hormonal dərmanlar. Amma ağrılar keçmir. Bir prosed osteopatiya etməklə xəstə durdu, dedik ki, 80% mənim artıq ağrılarım yoxdur. Amma biz ona
iynə müalicəmizi təyin etdik, çünki orada degenerativ prosesdir. Biz bağı, əzələni, o fiksa edən deməli hissələri boşaldandan sonra artıq edəcəyimiz müalicə sırf onurğa sütunundə olan gedən degenerativ prosesə doğru yönəldilir. Bəzi xəstələr duranda deyir, bu bir foks oldu ki, doktor, mən illərlə bu ağrıdan əziyyət çəkmişəm, bir prosedura siz nətər bunu etdiniz? Deyirəm, bu da bir elmdir. Bunun üçün də əlbəttə biz oxumuşuq, əlimizdə diplomumuz var. Yəni, gedib haradasa 3 aylıq, 5 aylıq kurs keçirilməyib. Bunun üçün 4 il osteopatiya San Petersburg deməli institutunda bu təhsili almışıq və ondan sonra da diplomdan sonra da bir neçə illər hələ indinin özündə də həkimləri dəvət edirik. Bizə müəyyən vaxtlar o yeni prosedurların keçirilməsi üzrə deməli təlimlər keçirik ki, bu işi bir qədər də təkmilləşdirək. Yəni elm belədir ki, daim oxumaq lazımdır, öz üzərində işləmək lazımdır. Necə ki texnika bu qədər inkişaf eləyir, tibb elmi də o qədər inkişaf eləyir. Ona görə də geri qalmamaq üçün bioloji təbabət klinikasında da daima deməli direktorumuz tərəfindən Almaniyadan, İtaliyadan müxtəlif Rusiyanın özündən, deməli, müxtəlif mütəxəssislər, inteqrativ tibb üzrə məşğul olan mütəxəssislər dəvət olunur. Onların biz daima mühazirələrini qolaq asırıq. Bu dekabr ayında da yenə bir mütəxəssis bu dəfə Rusiyadan gələcək. Hətta xəstələrimizi, hansı ki əziyyət çəkirlər, illərlə həkimlərdə olublar, müalicə alıblar, effekti olmayıb. Bu ağır xəstələri biz onların konsultasiyasına göndəririk. Özümüz o konsultasiyalarda iştirak edirik və beləliklə də ildə demək olar ki 5-6 dəfə ən azı müxtəlif ölkələrdən deməli professorlar, bu işlə məşğul olan insanlar gəlir və onların da təcrübəsindən yararlanırıq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi nevroloq Aygün Məmmədova idi. Həkim həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasında pasientləri qəbul edir. Efrimiz isə davam edir. Belə əziz tamaşaçılar, bir verişimizin də sonuna gəlib çatdıq. Geyimimə görə isə Voma Butika təşəkkür edirəm. Elmlər metro stansiyasının çox yaxınlığında yerləşir əziz xanımlar. Bir-birinə fərqli gözəl geyimlərə sahib olmaq istəyirsinizsə, yolunuzu Voma Butikdən sala bilərsiniz. Xüsusi geyimlərə çox yaxşı endirimlər də var. Təşəkkürlər Voma Butik. Sabah isə həftənin son buraxılışı ilə sizin qarşınızda olacaq. Sağ olun, sağlıqla qalın.